Familienname. Wie ist dein Familienname? Senin adın necədir? Yaxud da senin adın nədir? Ki bu bizdə də mümkündür. Demək, wie alt bist du? Senin neçə yaşın var? Wie alt bist du? Senin neçə yaşın var? Woher kommst du? Sen hardan gəlirsən? Woher kommst du? Sen hardan gəlirsən? Was bist du von Beruf? Was bist du von Beruf? Ja, ich bin Studentin. Biz belə də deyə bilərik. Ich bin noch Studentin. Ich habe keinen Beruf. Mən hələ tələbəyəm. Mənim heç bir peşəm yoxdur. Ja. Was studierst du in Paris? Was studierst du in Paris? Ich studiere in Paris Medizin. Yaxud da Was studierst du? Dedik bunu. Wo studierst du? Was? Wo studierst du was? Sen harda nə oxuyursan? Və yaxud da wo und was studierst du? Sen harda və nə oxuyursan deyə bir sual verə bilərik. Was studierst du? Wo ya da wo studierst du was? Harda nə oxuyursan deyə bir sual vermiş olduq. Welche Sprache ist deine Muttersprache? Welche Sprache ist deine Muttersprache? Senin ana dilin hansıdır? Ja, welche Sprache ist deine Muttersprache? Bir de deyirik, welche Sprache sprichst du sehr gut? Welche Sprache sprichst du sehr gut? Hansı dildə sən çox yaxşı danışırsan? Welche Sprache sprichst du ein bisschen? Welche Sprache sprichst du ein bisschen? Ja, hansı dil sən çox az danışabilirsən və vəsairə. İndi burada da gördüyümüz kimi necə olacaq? Wie heißen Sie? Sizin adınız nədir? Bura baxırıq. Hören und wiederholen Sie. Dinləyiniz və təkrarlayınız. Wie heißen Sie? Sizin adınız nədir? Ich heiße Franziska Binder. Mənim adım Franziska Binder'dir. Mein Name ist Peter Heinemann. Mənim adım Peter Heinemann'dır. Wie ist Ihr Vorname? Sizin adınız nədir? Mein Vorname ist Franziska. Mənim adım Franziska'dır. Mein Vorname ist Peter. Mənim adım Peter'dir. Wie ist Ihr Familienname? Sizin adınız, sizin soyadınız nədir? Mein Familienname ist Binder. Mənim soyadım Binder'dir. Mein Familienname ist Heinemann. Mənim adım, daha doğrusu üzr istəyirəm, soyadım Haynemandır. Biz bunları ümumi testlərdə yuxarıda dedik. Daha təkrar etməyə ehtiyac yoxdur. Burada da gördüyünüz kimi, yəni elə bir problemimiz yoxdur. Və biz bunu dinləməliyik. Burada nə etməliyik? Açıq deyim. Birinci bura baxırıq. Gördüyünüz kimi, hören und lesen Sie. Dinləyiniz və təkrarlayınız. Ich komme aus, mən gəlirəm, Italien, İtaliya, Frankreich, Fransa, Schweden, İsveç, Dänemark, Danimarka, Großbritannien, Böyük Britaniya, Polen, Polşa, Rusland, Rusiya, Spanien, İspanya, Portugal, Portugaliya, Brazilien, Brazilya, China, Çin, China, Çin, Japan, Japonya, Belgien, Belçika, Rumänien, Rumänia, Slowenien, Slowenien, Slowenia, Indien, Hindistan, Ungarn, Macaristan, İrland, İrlandiya, Griechenland, Yunanistan, Griechenland, Yunanistan. Ich komme aus der Türkei. Mən Türkiyədən gəlirəm. Bu gördüyünüz kimi die Türkei'di. E ilə qurtaran isimlərimiz qadın cinsindədir. Və bunlar da gördüyünüz kimi dövlət adlarıdır və bunları biz bilirik ki, bunlar artikllandı. Ona görə də artikılları ayrıca yazıblar. Ich komme aus der Türkei. Die qadın cinsi dativdə nə olur? Der Türkei, der olur. Die Ukraine, Ukrayna. Ich komme aus der Ukraine. Mən Ukraynadan gəlirəm. Die Schweiz, İsveçrə, İsveçrə. Şveytsariya ya da İsveçrə. Ich komme aus der Schweiz. Mən İsveçrədən gəlirəm. Və cəm isimlər, bilirsiniz ki, cəm isimlərdə artikl nə olur? Den, dativdə den qəbul eləyir və aus dativ olduğuna görə, ausdan sonra biz dativ halı qoyduğumuza görə necə eləyəcəyik? Ich komme aus den USA.
Mən ABŞ-dan gəlirəm, ABŞ-lıyam, Amerikalıyam. Ich komme aus den Niederlanden. Mən Niderlanddanam, Niderlandlıyam mənasında işlədilir. Gəldik şimdi bura. Woher kommen die Personen? İnsanlar hardandırlar? Fragen und antworten Sie. Soruşun və cavablayınız. Hören Sie die Lösungen auf der CD. Neyindir? Həllərə, doğru cavablara CD-də qulaq asınız. Burada Wolfgang Amadeus Mozart kişi olduğuna göre eğer Madame Tussaud kadın olduğuna göre Z koyublar. Woher kommt Wolfgang Amadeus Mozart? Wolfgang Amadeus Mozart hardandır? Wolfgang Amadeus Mozart kommt aus Österreich. Wolfgang Amadeus Mozart Avstriyadandır. Er kommt aus Österreich. O Avstriyadandır. Madame Tussaud kommt aus woher kommt Madame Tussaud? Hardandır? Madame Tussaud hardandır? Madame Tussaud kommt aus Frankreich. Madame Tussaud hardandır? Fransa'dandır. Sie kommt aus Frankreich. O Fransa'dandır. Buradaki dinləmədir. Bunu biz dediğimiz kimi siz özünüz dinləyəcəksiniz. Sadəcə olaraq burada sözlərin tələffüzünü və tərcümələrini deyəcəm. Frankreich, Fransa. China, Çin. Südafrika, Cənubi Afrika. Schweden, İsveçrə. Daha doğrusu İsveç, özür istəyirəm. İsveçrə, Schweiz'dir, Die Schweiz'dir, amma Schweden, İsveç'dir. Polen, Polşa. Österreich, Avstriya. Spanien, İspanya. Russland, Rusya. England, İngiltərə. Deutschland, Almanya. Italien, İtalya. Indien, Hindistan. Chile, Çili. USA, Amerika Birleşmiş Ştatları bildiğimiz kimi. Bunların suallarını necə cavablandıracaqsınız? Çox təbii ki. Wie heißen Sie? Adınız nədir? Ich heiße Anar. Wie ist Ihr Vorname? Mein Vorname ist Hacı, Anar. Mein Vorname ist Anar. Mənim ilkin adım Anar'dır. Wie ist Ihr Familienname? Sizin soyadınız nədir? Mein Familienname ist Hacıyev. Woher kommen Sie? Hardansınız? Ich komme aus Azerbaycan. Wo wohnen Sie? Ich wohne in Kırdalan. Siz harda yaşıyorsunuz? Mən Kırdalan'da yaşayıram. Ich wohne in Kırdalan. Bunlar sadə qaydalardır və gəlirik, bunlar da yeni dinləmələrdir və burada hərf bə hərf demə məsələsiniz var. Hərf bə hərfi biz necə deyəcəyik? Gördüyünüz kimi in welchem Land ist die Stadt? Biz buradakı hərfləri dinlədikdən sonra biz biləcəyik ki necə hərfləməyi necə deyəcəyik. Deyirəm, Düsseldorf sözünü bir dənə hərfləyirəm. D, Ü, S, S, I, L, D, O, R, F. Yaxud D, Ü, doppel S, I, L, D, O, R, F. Bu formada biz bunu ne edirik? Hərfləyirik. Və gəlirik burada da dediyim kimi yalnız dinləmədir. Mən peşələrin ümumi mənalarını deyəcəm. Hören und ergänzen Sie. Dinləyiniz və tamamlayınız mənasındadır. Ich bin Kellner. Mən ofisiantam. Ofisiant kişi ofisiant. Ich bin Kellnerin. Mən ofisiant qadınam. Ich bin Lehrerin. Mən müəlliməyəm. Burada da ich bin Lehrer olacaq. Çox təbii ki müəllim olacaq. Ich bin Ingenieur. Mən mühəndisəm. Kişi mühəndis. Ich bin Mathematiker, mən riyaziyyatçıyam, yəni matematika. Ich bin Managerin, Managerin. Managerin deyil bu, Managerindir, Managerin. Managerəm. Ich bin Architektin, mən memaram, arxitektam. Ich bin Ärztin, mən qadın həkimiyəm burada. Qadın həkiməm, qadın həkim yox, qadın həkiməm. Ich bin Student, mən tələbəyəm, oğlan tələbə. Ich bin Taxifahrer, mən taksi sürücüsüyəm. Ich bin Assistent, mən köməkçiyəm. Universitetdə hardasa köməkçiyəm. Wie heißen die Berufe? Peşələrin adları nədir? Ergänzen Sie die maskuline oder feminine Form. Neyin? Kişi və qadın formalarını doldurun, tamamlayın. Informatika, mühəndis, kompüter mühəndisi. İnjinyer, injiner, bildiyimiz, bildiyimiz injiner. Ärztin, həkim qadın. Chemika, kimyaçı, daha doğrusu. Musikerin, musiqiçi qadın.
yuristin, hüquqşünas qadın, fizik